Ümumiyyətlə, Avropa Şurasındakı bir illik Azərbaycan nümayəndə heyəti qeyri-müəyyən müddətə dayandırdığını deyir. Amma AŞPA qətnaməsində bir il müddətinə deyir. AŞPA-dan bir il bizim kənarda qalmağımız Azərbaycana nə vəd edir? Yenə də deyirəm, o boşluqdan yəqin ki, erməni pərəst qüvvələr mərkəzi bizə qarşı istifadə etməyə çalışacaq. Yəni, o cümlədən pənah bəyəndə oxunduğu məsələ. Misal üçün, noyabr ayında böyük bir tədbirimiz planlaşdı. Ona qarşı bir kampaniya formalaşdıra bilər. Düzdür, nəticə əldə etməyəcəklər. Çünki çox maraqlıdır ki, 2-ci Qarabağ müharibəsi 19 sentyabr antiterror əməliyyatı həzm edə bilməyən qüvvələr, amma noyabr ayında möhtəşəm bir tədbirin qarşısına ala bilmədilər. Əslində, almaq istəyərdilər. Çünki dövlətdən mütləq əksəriyyəti Azərbaycana çıxır. Hətta Ermənistan, Balqarıstan namizədliyini geri götürdü. Onlar da namizəd olmaq istəyirlər həmin tədbirə. Ermənistanla da şifahi bir razılaşmamız oldu ki, onlar əsir dəyişməsi oldu və həm də Ermənistan kasıb dövlət bu cür tədbiri keçirməsi də bura. O sadəcə Ermənistan bizə görə öz namizədliyini vermiş ki, bəlkə bizim qarşımıza ala bilər. Bir güya jest elədi, Balqarıstan da bizlə yaxşı münasibətləri var. Hə, məsələn, mən düşünürəm ki, əslində ona da mane ola bilər də. Çünki son toplantı COP28 iqlim dəyişim Dubai'da oldu. Ora dövlət başçıları qatılmışdı, qeyri-hökumət nümayəndə. Amma Azərbaycan əleyhinə bir belə fəallıq görmədim. Sanki hamısı razılaşdı ki, noyabr ayında tədbir Bakıda keçirsin. Halbuki bu haqqında danışdığımız mərkəzlər həm 2-ci Qarabağ müharibəsi, həm də 19 sentyabr antiterror əməliyyatını əzm edə bilmirdi. Yenə təkrar edəm, 22 ildə biz bu quruma üzv olduğumuz müddətdə enişli yoxuşlu olub. Müsbət nəticələrimin olub, mənfi nəticələrimin, məsələn, insan haqları ilə bağlı bizim əleyhimizə bəli, xeyli sənədlər qəbul olunub. Qarabağ ilə bağlı, dediyim ki, məsələn, Sərsəng su anbarı ilə bağlı bir maraqlı bir sənəd qəbul olunub, amma yerinə yetirilmədi. Yerinə yetirilmədi. İndi biz çıxmışıq oradan, səs vermək olunub, bir il olmadı. Orası da pisdir ki, bizi Rusiyana tərəzini eyni gözünə qoydular. Rusiyada Ukraynaya qarşı işğalçı müharibə başlayanda səs vermək olunan məhrum. Amma biz ara Rusiya ara. Rusiya ərazi işğal edib, biz ərazilərimizin bütövlüyünü təmin etdik. Bizimlə Rusiya arasında yerlə göy qədər fərq var. Amma bu səs verməklə bizi Rusiyanın eyni tərəzini eyni gözünə qoydular ki, elə siz də Rusiyasız. Yəni, Rusiya başqa bir dövlətin ərazisini işğal edib. Biz isə işğalıdan qurtarmış. Özə bunlar kimə dəstək verirlər? O Qarabağ separatçılarına ki, Rusiyanın əli biri idi. Bəli. Məsələn, eyni siyasəti bunlar Ukraynada yerini eləyə bilərlərmi? Yox, məsəl üçün, Donetsk separatçılarına bunlar hansısa konferansa dəvət edərlər? Yox. Moldova Drenster separatçılarına da yox. Abxaziya əsir. Amma Qarabağ separatçılarına gələndə bunlarda doğmalıq oyanır bu Avropadakı qurumlar. Halbuki bu Qarabağ separatçıları digər o keçmiş Sovet məkanında separatçı Rusiyaya daha çox yaxındılar. Rusiyanın iki forpostu var idi bölgədə. Qarabağ separatçı Ermənistan birini itirdi artıq. Biz məğlubiyyətə o birini tam deməyə, indi Rus hərbi qüvvələrin çıxması məsələsində. Onu da inşallah 2025-ə nail olacaq inşallah, çünki bizim müsbət nümunələrimiz var. Hesab edirəm, son forpostu qal. Paşinyana görə də Ermənistandan Rusiya heç vaxt imtina etməz. Amma görün, Avropa həmin o Paşinyana bugün dəstək verir, güya Paşinyan qərbə yaxınlaşır. Hara qərbə yaxınlaşır? Bir ayağı Rusiyadadır. Çox qışqırdı ki, mən Rusiyaya pul vermişəm, silah sursa niyə gəlmir? Verdi də silah sursa. Smerç bugünlərdə İran ərazisində mənə bir proqrama dəvət etmişdilər, televiziya proqramı. Asuah kimin ola? Biri dedi Hindistan, biri dedi o. Dedim, aşı nə Hindistan, nə zat, Hindistan düzəyə raket verib. Bu dedim, Rusiyadan göndərilib. Artıq erməni komissiyasədə deputatlardan biri deyib ki, borcu ödədilər. Aydın məsələdir, Rusiya. Təsəvvür edin, Rusiya Ukraynada müharibə apar, özünün hərbi texnikaya ehtiyacı var. İran və Şimali Koreyadan silah, dron, raket dillənən bir ölkə bu məqamda Ermənistana Smerç raketləri göndərdi. Düzdür, indi məsələn, biz Fransaya sözümüzü deyirik, Hindistana da dedik, Rusiya ilə münasibətləri görünür, indiki hökumət, hakimiyyət, Azərbaycanın çox da gərginlik istəmir, müəyyən geosiyasi məsələlər var. Amma hesab edirəm ki, bu bir il ki, biz AŞPA-da olmayacaq, bəli, bizə qarşı müəyyən qətnamələr, sənədlər qəbul etməyəcək, amma hüquqi qüvvəsi olmayacaq. Əksinə, mən də düşünürəm ki, biz daha çox irəliləmək. Bir qədər öncə, efirdən öncə Pənah bəylə bu haqda danışdıq. Məsələn, mən hesab edirəm ki, prezidentin qərarı var. Bu il Qubadlı, Kərkicahan, Malbəyli, Şuşa, Xankəndə yaşayan Azərbaycan məskunlaşma başlayır. Amma Xankəndə... O cümlədən yox, deyildi Xankəndindən. Xankəndə... 12 min bizim, 12 min... Hə, söhbət ondan gedir ki, Azərbaycanlılar Sovet dövründə yaşayanlar qalır. Amma biz mən bilirəm ki, siz də onun tərəfdarız ki, şəhər tamamilə Azərbaycanla məskunlaşır. Ümumiyyətlə, mərkəz Xankəndə olmalıdır. Mərkəz və
Özü bize karşı bunlar edə biləcəklərini etdi. Avropa qurumu. Bundan artığını edə bilmək. Ona görə biz nə ki o riskli qərarlar ki hesab edirdik, onları həyata keçirdik. Və bu qərarlardan biri də Xankəndi. Hətta Hadudun adını çəkən yox. 3 il dadır ruhlar şəhəri boş. Niyə? Məskunlaşdırma. Çünki o ermənilər bura qayıtmayacaqlar. Üstəyi də hamısının cibində erməni pasportu var. Bizim vətəndaşlığı da yoxdur.